Salam, değerli Azərbaycanlılar, hər birinizi salamlayıram. Sizinlə mən siyasi blogger Orxan Ağayevdir. Bəli, bugünləri Mehriban Əliyevanın Berlindən tapmışıq. Berlində Mehriban Əliyevanın qəbri var. İndi necə, kim, harda, hamısını özünüz görəcəksiniz. Bilirsiniz ki, Mehriban Əliyeva artıq 2 aya yaxındır ki, Azərbaycanda deyil, yoxa çıxıb. Bəziləri deyir ki, zəhərləyiblər onu, amma biz onun qəbrini tapmışıq. Gəlin bir yerdə izləyək. Bəli, dəyərli Azərbaycanlılar, əlimdə gördüyünüz Mehriban Əliyevanın çaxırıdır. Bilirsiniz ki, Mehriban Əliyeva çox arzu edirdi ki, dığalarla otursun, şərab içsin. Bəli, amma bu ona qismət olmadı və gətirmişəm ki, burada özün üçün pəncə-pəncə olursun. Bax, burada gördüyünüz bu qəbirsanlıqdır, aşağı tərəf. Amma Mehriban Əliyevanı it kimi bastırıblar. Bilirsiniz niyə? Çünki qəbirsanlıqdan kənarda bastırıblar. Bu insana qəbirsanlıqda da belə yer yoxdur. Bəli, dəyərli Azərbaycanlılar, bu da Mehriban Əliyevanın qəbri. Bunlar nə sağlığında yaşadılar, həmişə ölü kimi görsəndilər və indi də ölüdürlər. Azərbaycanda bastırılmadı, gəldi, Berlində bastırıldı. Görürsünüz ki, yəqin Lukashenko da gəlib onun deməli qəbri üstünə şamzaq da yandırıb belənsinə. Bilirsiniz ki, bunların bir sevgi romanları olub. Və mən də gətirmişəm ki, çaxırlarıyla da vursunlar o böyük dünyada ermənilərlə və necə deyərlər, Azərbaycan xalqını yad eləsinlər. Azərbaycan xalqından oğurlanan milyardları o dünyaya apara bilmədim Mehriban Əliyeva. Və bugün də sənə qismət oldu ki, səni gəlib it kimi bastırdılar Berlində. Bəli, əziz Azərbaycanlılar, Mehriban Əliyeva qəbərib. Onun coruna min nəhlət olsun. O birisi dünyada mütləq cavab verəcək. Təbii ki, Azərbaycan xalqından oğurladığı milyardlara görə və neçə-neçə günahsız insanları həbs elətdirdiklərinə görə və insanların neçə-neçə öldürülməsində məhz Mehriban Əliyevanın əli var. Və ona görə də coruna min nəhlət olsun Mehriban Əliyevanın. Bu şərabı da ki, atıram, bəlkə orada ermənilər də pəncə-pəncə vurar.